Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhərinin Sabunçu rayonunda avtobusdan yıxılan qadın təkərin altında qalıb. Günün xəbərləri reporta istinadən xəbər verir ki, Məhərrəmov Sarvan Şahlar oğlunun idarə etdiyi Edayo markalı avtobus Bakı şəhəri, Sabunçu rayonu, Babək küçəsi 157 ünvanında yerləşən Ayxan ə. Marketin yaxınlığında yerləşən dayanacaqdan hərəkətə başlayarkən avtobusun içərisində olan sərnişin, 1964-cü il təvəllüdlü Cəfərova Tamilla Nadir qızı ön giriş qapısından yıxılaraq avtobusun ön sağ təkəri altına düşüb. O, aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət işi başlanılıb, istintaq aparılır.